Yox, sən narahat olma. Yetəbqus tarixində beynəlxalq qızıl xaç komitəsinin nümayəndələri Ermənistanda saxlanılan iki Azərbaycan vətəndaşına yenidən baş çəkmişlər. Onlara telefon və qızıl xaç məktubları vasitəsilə ailələri ilə əlaqə yaratmaq imkanı verilmişdir. Mandatına uyğun olaraq Beynəlxalq Qızıl Xaç Komitəsi baş çəkmələr zamanı saxlanılan şəxslərlə rəftarı və saxlanma şəraitini qiymətləndirir və onların ailələri ilə əlaqələrini bərpa etmək və ya davam etdirmək üçün şərait yaradır. Nə vaxta gələrsən, Akşi? Onu bilirəm, onu mən bilirəm, nə də ki, başlayasın. Bax, mamam qurban, səbirli ol gələsən. Bir babat ki, yaxşıdır, yaraları sağalmışdı, çox şükür. Düzdür, çox zəifliyib, çox zəifdi, amma ki, yaraları zadı sağalıb, yaxşıdır. Dedi, öz dediyinə görə indi orada nə deyəcək bala? Narahat olma, dua eləyin, gələcək inşallah qismət olsa. Xəstəlikdən tez sağalçıq xəstəxanada, mənim işimi sən gör. Sən deyir, xəstələnmə, ağlama ki, mənim işlərimi görə biləsin. Evdə idim, elə zəh gəldi, telefonu açdım ki, oğlum, yəni, Akşin. Yəni, sevindimdən necə çığırdımsa, qonum qonşu bir çək eşidib, elə bilib ki, Akşin gəlib, təsəvvür elə. Dedim, anan özsün, elə danışdıq, danışanda da dedim, necəsən, nə yiyirsən, nə içirsən, ay bala, necəsən, nə təlisən, ana, narahat olma, sən narahat olma, tək ki, sən ağlama, sən ya siz yaxşı olun. Belə, dedim, bala, hamı yaxşıdır, sən yaxşı ol, hamı sənin dərdi çəkir, sənin fikri eləyir. Mənim olmam, inşallah səbirli olun, yəni, gələcəm. Ancaq üzən anıya, bacılara o qədər həssas uşaqdır ki, istəmir də bizim pis olmağımızı. Özü nə qədər bilinir ki, hər kəs bilir ki, bu əsrlikdə olan uşaqdır. Özünü necə ciddi tutur, ana fikirləşir, bacı fikirləşir orada. Mən ona dedik ki, ananın üstünü deyir, Allah eləməsin, ay ana, sən yaxşı ol, sən ağlama ki, mən özümü burada pis eləyirəm. O da videoda da bilmirəm, görürsünüz, görmürsünüz, paylaşıblar uşaqlar. Elə bir ki, sizə deyim ki, 19 yaşı aynı onu tamam edib. Daha bu uşaq elə görsəniz ki, deyərdin 27-28 yaşında oğlandı, 30 yaşında oğlandı. Onun baxış tərzi tamam belə. Danışıq tərzi agresiv kimi idi, belə sifət mənə elə gəldi. Qeyrətə qurban olum. Hamı deyir ki, orada ana fikirləşir balanım. Qeyrətə qurban olum, Akşi. Sən ola, sən orada da. Allah əmanət, hamımız sən öpürük, hamımız sən öpürük. Allah əmanət balam, Allah əmanət balam. Sağ ol, sağ ol, özünüz.